alimlər normal çəkini necə hesablayır bilmək istəyirsinizsə, bu videonu sona qədər izləyin. 4 may Ümumdünya Piylənmə günüdür. Lancet Tibb jurnalında dərc edilən araşdırmaya görə, dünyanın 1 milyarddan çox insanı piylənmədən əziyyət çəkir. 2020-ci il məlumatlarına görə bu insanların təxminən 880 milyonu böyük, 159 milyonu isə uşaqdır. Uşaqlar və yeniyetmələr arasında piylənmə nisbəti isə 1990-cı ildən bəri 4 dəfə artıb. Bəs beynəlxalq standartlara görə insanın normal çəkisi necə hesablanır? Bu barədə Səhiyyə televiziyasının qonağı olan laparoskopik bariatrik metabolik cərrah Tariyel Ömərov danışıb. Çəkiniz də tutaq ki 70 kiloqramdırsa, siz 1.70 vuracaqsınız 1.70-ə. Aha. 1.7-ni vuracaqsınız 1.7-yə və çəkinizi böləcəksiniz alınan rəqəmə. Aha, anladım. 20-25 normaldır. 25-30 bu köklük kriteriyasıdır. Yəni siz toppuş, gözəl, incə bir xanımsınız. Amma 30-dan yuxarı artıq piylənmə kriteriyaları başlayır. Nədən? Çünki artıq burada dəraltı pi toxuması, visceral pi toxuması, bir növ adipoz toxumaya çevrilir. Özündən bu pi toxuması sadəcə bir köklük elementi deyil, piylənmə elementi deyil. Özündən çox ciddi adipinogenlər adı altında hormonal aktiv maddələr ifraz edir. Artıq çəkili insanlar mədə kiçiltmə əməliyyatı etdikdən sonra yenidən piylənmədən əziyyət çəkməmək üçün nələrə diqqətli etməlidir? Sualını da Dr. Tariyel Ömərov cavablayıb. Cərrah əməliyyatdan sonraki tələblərimiz çox azdır. Amma balondan sonra tələblərimiz çoxdur. Çünki balonu çıxartdıqdan sonra genişlənmiş boş mədə, az qalmış hormonlarımız, dəraltı pi toxumasının, adipoz toxumanın ifraz elədiyi hormonlar, insulin rezistenti yaradan xüsusən rezistent hormonumuz və nəticədə nə olur? Leptin rezistent və o pasiyent normal qidasını belə yeyib, tutaq ki, ət məhsullarını, sadə deyək, kotletin, kebabın, dolmasını yeyib belə kökələ bilir. Ona görə diqqət sadəcə deyirik ki, az yeyin, kiçik yeyin. Təsəvvür edin ki, 1500 ml mədəsi olan bir insan bir kotletlə və ya bir 3 yarpaq dolması yeyərək çörəksiz doya bilərmi sizə? Qətiyyən. Heç mən doya bilmərəm. Amma mədə kiçimə əməliyyatından sonraki dövrdə mədənin həcmi qrilin ifraz eləyən böyük əyriliyin götürülməsi hesabına kiçilir. 100-120 ml qalır. Və pasiyent 2 yarpaq dolması yeyir və doyur. Gözü süfrədə qalmır. Özünü heç nə məcbur eləmir. Və tam tərsinə, bariatrik cərrah əməliyyatlardan sonra bir pasiyentlər deyir ki, sadəcə sintetik karbohidratları çıxmaq şərti ilə hər şey yeyə bilərsiniz. Sintetik karbohidratlar nədir? Qənnadı məhsulları, yarım fabrikantlar, şirniyyat məhsulları, un məhsulları. Yəni biz onlara demirik ki, aman 3 sənə kotlet yeyirsiniz, yeməyin ha. Xeyr, biz deyirik ki, yeyə bildiyiniz doyana qədər yeyin. Yetər ki, sağlam qidalanın. Ət məhsulları yeyin, tərəvəz məhsulları yeyin. Yəni günümüzdə var olan sağlam qidalardan nə qədər istəsəniz yesəz də belə arıq, incə sağlam qalacaqsınız. Cərrah qeyd edib ki, qadınlar çox vaxt yoldaşları onlara xəyanət etdiyi üçün mədə kiçiltmə əməliyyatını etdirir. Amma onlar anlamır ki, qadının ruhunu sevən kişi üçün çəkinin əhəmiyyəti o qədər də çox deyil, deyə doktor fikrini tamamlayıb. İnsanda bir neçə şəxs yaşaya bilərmi? Şəxsiyyətin fərqli, bəzən bir-birinə zidd formalarının eyni insanda cəmlənməsi psixi pozuntu sayılırmı? 5 mart Beynəlxalq Dissosiativ Şəxsiyyət Pozuntusu günüdür. Bu münasibətlə Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya Səhiyyə TV-yə danışıb. Ümumiyyətlə, bizim üçün psixiatrlar üçün belə bir xəstəlik kimi yoxdur. Məsələn, biz deyirik şəxsiyyətin ikiləşməsi. Təbii ki, belə bir pozuntu yoxdur, amma sindrom olaraq bir neçə pozuntuların daxilindədir və ən tez-tez rast gələn bu dissosiativ şəxsiyyət pozuntusu çərçivəsində biz rast gəlirik. Həmin zaman nə olur? Həmin zaman bir şəxsiyyətin içində sanki bir neçə alter ego, yəni bir neçə şəxsiyyət yaşayır və bunun bir neçə dənə deməli əlamətləri mütləq olmalıdır. Yəni bir şəxsiyyət digər şəxsiyyətdən xəbərdar olmur, ümumiyyətlə yaddan çıxarır onun davranışını, eyni vəziyyətə fərqli reaksiyalar verir, həmin bu alter egolar, yəni eyni vəziyyətdə düşəndə amma emosiyaları, qərar vermə qabiliyyəti fərqlidir. Psixiatr Həlimə Qəmərlinskaya bu kimi halların səbəblərini də açıqlayıb. Çox maraqlısı da odur ki, həmin zamanda eyni şəxsiyyətin daxilində sanki bir neçə insan, məsələn, fərqli ola bilər. Biri qeyri-yetkin ola bilər, biri kişi, biri qadın, biri hətta, məsələn, başqa bir millətə xas ola bilər. Yəni, bax, bu xüsusiyyətlərdir.
Əsas səbəblər hələ də tam bəlli deyil, amma ən birinci biz deyirik ki, 9 yaşa qədər, 10 yaşa qədər psixo-emosional travmalar uşaq dövründə. Burada mütləq şiddət olmalıdır. Tez-tez bildirilir ki, bu fiziki şiddət olur, hətta seksual xarakterli daşır və həmin zaman psixika neynir? Psixika sanki müdafiə mexanizmi yaradır. Ona görə baş verənlər sanki başqa bir şəxslə baş vermiş kimi olur. Mənlə deyil. Bax, bunun mexanizmi gətirib çıxarır dissosiativ şəxsiyyət bozuntusuna, hansını ki biz bugünkü gündə deyirik, şəxsiyyətin ikiləşməsi. Həlimə Qəmərlinskaya bu xəstəliyin müalicəsi olduğunu bildirib. Ölkəmizdə səhiyyə sahəsində yeniliklərin tətbiqini müasir avadanlıqlarla daha dəqiq, ağrısız və ziyansız diaqnozlar qoyulmaqda da görürük. Bu cür müayinələrdən biri elastografiya cihazı ilə icra edilir. Bu avadanlığın ən son modeli süni intellekt vasitəsilə qara ciyərin bütün xəstəliklərini dəqiqliklə müəyyən edir. Baku City Hospitalda bu müayinə tibb üzrə fəlsəfə doktoru cərrah hepatoloq Sevinç Salahova tərəfindən icra edilir. Doktor Səhiyyə televiziyasına bu müasir cihazın üstünlüklərindən bəhs edib. Onu qeyd edim ki, klinikamızda olan Arietta 850 Fujifilm cihazı son nəsil və premium sinif ultrasəs cihazlarına aiddir. Onun tərkibində süni intellekt olduğu üçün cihazın bir çox üstünlükləri vardır. Əvvəlki cihazdan fərqi odur ki, burada tək shear wave elastografiya deyil də, həmçinin strain elastografiya, kombi elasto adlanılan bir müayinə üsulu aparılır. Bu, daha dəqiq fibrozun dərəcəsini təyin edir və ondan əlavə qaraciyərin yağlanma dərəcəsini bizə verir və iltihab nə dərəcədə iltihablı olduğunu da göstərir. Bu müayinə qeyri-invaziv bir müayinə olduğu üçün, yəni heç bir müdaxilə tələb olunmadığı üçün rahatlıqla bütün xəstələrdə tətbiq oluna bilir və heç bir ziyanı da yoxdur. Bu cihaz görüntü olaraq tam şəffaf və gözəl görüntü verdiyi üçün digər müayinələrə qaraciyərin müayinəsindən söhbət gedir. Ehtiyac olmur. Rahatlıqla qaraciyərin tam funksiyasından həm görüntü olaraq qiymətləndirmək məqsədi ilə bu müayinədən istifadə etmək olur. Tibb üzrə fəlsəfə doktoru cərrah hepatoloq Sevinç Salahova bu müayinənin heç bir əks təsiri olmadığını xüsusilə vurğulayıb. Ölkəmizdə ürək qapaqlarının dəyişdirilməsi və təmiri əməliyyatı ödənişsiz olacaq. Təbibin tabeliyində fəaliyyət göstərən tibb müəssisələrindən birində ürək qapaqlarının dəyişdirilməsi və ya təmiri əməliyyatı icbari tibbi sığorta tərəfindən qarşılanacaq. İcbari tibbi sığortanın xidmətlər zərfinə edilən son əlavə və dəyişikliklərə əsasən artıq ürək qapaqlarının dəyişdirilməsi və təmiri əməliyyatı da ödənişsiz olacaq. Bundan əlavə kifayət qədər bahalı hesab edilən bu əməliyyatın icrası müraciət etdiyiniz hər hansı dövlət xəstəxanasında mümkün olmadıqda icbari tibbi sığorta çərçivəsində müqaviləli özəl tibb müəssisələrinə göndəriş veriləcək. Qeyd edək ki, xidmətlər zərfində təminata alınmış əməliyyatlar sırasına anadan gəlmə ürək qüsurlarının cərrahiyyəsi, minimal invaziv üsulla həyata keçirilən endovaskulyar əməliyyatlar, beyin və beyin qişalarında aparılan əməliyyatlar, xoşxəssəli beyin şişlərinin çıxarılması, sümük əzələ uzadılması, serebral iflic zamanı aşağı ətraflarda aparılan bükücü vətərin uzadılması, vətərin fiksasiyası, skalyoz əməliyyatı kimi dəyəri yüksək olan tibb xidmətləri də əlavə olunub. Bir yaşındakı uşağın beynindən əkizi çıxarılıb. Neyroloji tibb jurnalında dərc edilən hadisənin görüntüləri bir çox sosial media istifadəçisi tərəfindən paylaşılıb. Çinin Şanxay şəhərində bir yaşlı körpənin beynindən doğulmamış əkiz uşaq çıxarılıb deyə başlıqlar bütün dünyaya yayılıb. Körpənin kəllə sümüyünün gözlənildiyindən geniş olduğu, onun motorikasında problem olduğu üçün xəstəxanaya gətirildiyi bildirilib. Tədqiqatçılar uşağın beyninin sıxıldığını, mayenin yığıldığını aşkar edib. Sonradan aparılan müayinələr nəticəsində məlum olub ki, körpə bətində olarkən əslində əkiz bacısı olub, lakin ikinci körpə kifayət qədər inkişaf etməyib, bacısının kəllə sümüyünün içinə ilişib qalıb. Həkimlər bildirib ki, dölün yuxarı ətrafları, sümüklər, hətta dırnaqlar inkişaf edib. Ehtimal ki, ana bətində bacısının içində olarkən aylarla böyüməyə davam edib. Təxminən 10 sm uzunluğunda olan döl əməliyyatla çıxarılıb. Hadisə bugünə qədər tibb ədəbiyyatda nadir görünən 18-indən biridir. Əməliyyatdan sonra körpənin vəziyyəti qənaətbəxş hesab olunur.
Dünyaya 10 kilogramlıq uşaq gəlib. Hadisə Amerika Birləşmiş Ştatlarının Ohio ştatının Sevilla şəhərində baş verib. Boyu 2 metrdən çox olan Anna Batser'ın və həyat yoldaşı Martin'ın övladı Guinness'in rekordlar kitabına düşüb. Doğulan uşaq 6 aylıq körpə kimi görünüb. Uşağın boyu 71 santı, çəkisi isə 10 kilograma yaxın olub. Körpə doğulduqdan 11 saat sonra dünyasını dəyişib. Qeyd edək ki, normal yeni doğulmuş uşağın orta boyu 48 santimetrdən 50 santimetrədək, çəkisi isə təxminən 3,3 kilogram olmalıdır. Həmçinin hamiləliyin fizioloji gedişi zamanı hamilə qadının tibb müəssisəsinə ən az 7 dəfə gəlişi tövsiyə olunur. İcbari tibbi sığortanın xidmətlər zərfi ilə hamilə qadınların profilaktik müayinələri, ambulator və stasionar şəraitdə onlara göstərilən tibb xidmətləri təminatı alınıb. Eyni zamanda tibb xidmətlərinə doğuşa qədər mama ginekoloji yardımın göstərilməsi və dispanser nəzarət, normal doğuş və qeysəriyyə əməliyyatı da daxildir. Otuz yaşdan yuxarı hər kəsdə revmatik ağrılar olur. Bu xəstəliklərin 200-dən çox növü var. Lakin Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan Azərbaycan Revmatologiya Dərnəyinin sədri Professor Sahib Musayev revmatizm adlı xəstəlik yoxdur deyib. Müasir səviyyədə revmatizm adlı konkret xəstəlik yoxdur. Məsələn, xəstəlik tarixini yazaq revmatizm. Elə şey yoxdur. Həmin xəstəlik əvvəllər bir 10-15 il bundan öncə bizim deməli ədəbiyyatda, sonra bizim xəstəxanalarda revmatizm aktiv mərhələ, neçənci dərəcəli aktiv, belə bir şey yoxdur. Bugün artıq o adlanır aktiv, kəskin, revmatik qızdırma. Professor həmçinin revmatizmla bağlı yeni araşdırmadan bəhs edib. 2008-ci ildə mən Yaponiyada beynəlxalq konqredə iştirak etdim. Maraqlı bir məsələ qoyuldu. Nəyə görə Hindistanda revmatizm, həmin aktiv revmatik qızdırma daha çoxdur, nəinki Yaponiyada. Bu xəstəlik çirkilərlərdən də keçir. Bu mikrob beta hemolitik streptokok öz toksinlərini çirkili əllərdən də bədənə keçirə bilər. Yəni el arasında ona görə, düşünülür ki, bu orada, soyuqdan olur. Tamam, həm soyuq, həm yeni qaydalara riayət olunmamaq, həm də təbii qida şəraiti. Ona görə, məsələ, Yaponiyada bu məsələ çox ciddi qoyulub. İstənilən ictimai yerlərə gedəndə qapıdan asılıbdır steril müxtəlif salfetkalar əlini silib, təmizləyib, sonra içəri keçirir. Sonda Sahib Musayev qeyd edib ki, revmatik xəstəliklərin qarşısını vaxtında almaq lazımdır. Əks halda insan hətta əlil ola bilər. Nazirlər Kabineti dövlət qeydiyyatına alınmış dərman vasitələrinin qiymətlərinin tənzimlənməsi və həmin qiymətlərə nəzarətin həyata keçirilməsi qaydasının təsdiq edilməsi haqqında 3 iyun 2015-ci il tarixli qərarında dəyişiklik edib. Bununla bağlı Baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Qərara əsasən bundan sonra Səhiyyə Nazirliyi dərman vasitələrinin dövlət reyestrinin məlumatlarındakı dəyişiklikləri, yenidən dövlət qeydiyyatına alınması, istehsalçının dəyişməsi, istehsal ölkəsinin dəyişməsi, yeni qablaşdırma miqdarı haqqında məlumatları ayda bir dəfə elektron formada Tarif Şurasının katibliyinə təqdim edəcək. Bu qərarda dəyişiklik ölkə prezidentinin 6 oktyabr 2023-cü il tarixli fərmanı ilə təsdiq edilmiş icra hakimiyyəti orqanlarının normativ hüquq aktlarının layihələrinin hazırlanması, razılaşdırılması, qəbul edilməsi və dərc edilməsi qaydası haqqında əsasnaməyə uyğun edilə bilər. Oftalmoloqlar zəif nəsli uşaqlarının yaşlandıqca körlük epidemiyasına məruz qala biləcəyi barədə xəbərdarlıq edib, mütəxəssislər zəif nəslinin körlük epidemiyası riskini gənclərin günəş işığında olmamağı ilə əlaqələndirir. Davamlı olaraq texnoloji cihazların ekranlarına baxmaq və gün işığından uzaq olmaq bu nəsil arasında körlük dalğasına səbəb ola bilər deyə mütəxəssislər bildirir. Bu hal onların görmə qabiliyyətinə uzun müddətli dağıdıcı təsir göstərə bilər. Qeyd edək ki, araşdırmanın aparıldığı İngiltərədə bu hallar son 30 ildə 46% artıb. Xəbərə cərrah-oftalmoloq Leyda Kazımova münasibət bildirib. Uşaqlarda və böyüklərdə telefon, eləcə də kompüter istifadəsi, uzağı görə bilməmək mənasında miopiya xəstəliyinə sürətlə yayır və artıq Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə 2050-ci ildə dünya əhalisinin yarısı miopiyadan əziyyət çəkəcək, uzağı zəif görəcək. Bunun bir çox səbəbləri var. Və ən vacib səbəblərindən biri onun ibarətdir ki, uşaqlar tabletə, kompüterə, telefonlara çox vaxt ayırırlar
Və burada ən böyük səbəb yaxına uzun müddət gözləri fokuslamaqdır. Bu zaman uzağa gözlər fokuslanmır və uzağa daha zəif görməyə başlayır. Uşaqlıq dövründəki miopiya xəstəliklər hallarının artması da məhz bununla əlaqədardır. Bu olmasa deyə nə etmək lazımdır? Uşaqlarımızın gözlərini qorumaq üçün günəşə çıxmaq, təmiz havada olmaq və 6 metrdən uzağa baxmaq çox vacibdir. Bunu açıq havada etmək lazımdır ki, gözlərimizi eyni zamanda həm yaxına, həm uzağa işlətmiş olaq. Həkim gün ərzində heç olmasa bir dəfə açıq havada piyada gəzməyin yalnız gözlər üçün deyil, bütün orqanizm üçün çox faydalı olduğunu xüsusilə vurğulayıb. Başınız gicəllənirsə, müvazinətinizi saxlaya bilmirsinizsə, bu ürək və ya beyin problemi olmaya da bilər. Ani baş gicəllənmələri bəzən qulaqlardakı daşların oynamağına görə olur. Mövzu ilə bağlı qulaq burun boğaz cərrahı Jalə Eyvazova Səhiyyə televiziyasında qonaq olarkən danışıb. Bir insanda əgər baş gicəllənmə varsa, mütləq şəkildə nevroloqa və lor həkiminə müraciət etməlidir. Nevroloq özünə uyğun testlərini aparır, baş gicəllənmənin səbəbini ayırd edir və lor həkimi də özünə uyğun şəkildə insanın ayaqda durması, müvazinət sistemi, yəni qulağımızın içərisində bir müvazinət sistemi var. Bununla həyata keçirilir. Ona görə də baş gicəllənmə varsa, qulaq-burun-boğaz doktoru müayinə eləyir və qulağımızın içində kristallar var. Bu kristalların yerindən oynaması bizdə baş gicəllənməyə, insanlarda baş gicəllənməyə səbəb ola bilər. Kristallar olduğu yerdən yarım dairəvi kanallara düşür və bu zaman başlayır baş gicəllənmə. Necə bilirik biz bunu? Bu baş gicəllənmələr adətən qısa müddətli olur. 20 saniyəyə qədər baş gicəllənmələrdir. Başın hərəkəti, yəni insanın pozisionuna bağlı olan baş gicəllənmədir. İnsan sağa dönərkən, sola dönərkən, yataqda və ya başını yuxarı qaldırarkən, aşağı salarkən bu baş gicəllənmələr başlayır. Və biz xüsusi testlər var. Bu testlər vasitəsilə aydınlaşdırırıq ki, bu kristal oynamasıdır, yoxsa başqa növ baş gicəllənmədir. Yəni, qulaqda təkcə bu kristal oynamasına bağlı baş gicəllənmə yox, bir neçə xəstəliyə bağlı baş gicəllənmələr ola bilər. Və biz test edərək bunu ayırd edirik, hansı növ baş gicəllənmədir. Jalə xanım bu problemin dərmansız bəzi fiziki hərəkətlərlə aradan qaldırılmasının mümkün olduğunu da bildirib. Kristal oynaması zamanı biz müalicəni dərman müalicəsi ilə aparmırıq. Burada xüsusi manevralar var. Bu manevraları edərək xəstəni adətən 80% halda tək seansda 20% hal ola bilər ki, ikinci, üçüncü seanslarda lazım ola bilər. Yəni bu manevranı edərək biz xəstəni dərmansız müalicə edirik. Sonda həkim ani baş gicəllənmələrində nevroloqa və yaxud lor həkiminə müraciət etməyi məsləhət görür.